Görüş Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarından keçən oğul və qızlarımızın xatirəsinin bir dəqiqəli sükutla yad edilməsi ilə başladı. Əvvəlcə Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbərov yaralanan əsgər və zabitlərimizin yüksək texnologiyalı protezlərlə təmin edilməsi layihəsi haqqında danışaraq bu layihəyə dəstək olanlara təşəkkürünü bildirdi. Heydər Əliyev Fondunun əməkdaşlarının, həmçinin fondun təşəbbüsü ilə yaradılan Regional İctimai İnkişaf Birliyinin təmsilçilərinin yaralanan hərbçilərimizin hər zaman yanında olmağa və onlara köməklik göstərməyə hazır olduqlarını dedi. Anar Ələkbərov 1-ci vitse-prezident Mehriban Əliyevanın görüş iştirakçılarına müraciətini oxudu. Müraciətdə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi nəticəsində 25 ildən çoxdur ki, ərazilərimizin 20%-nin işğal edildiyi, ölkəmizdə 1 milyondan çox qaçqın və məcburi köçkünün olduğu, atəşkəs barədə razılığın əldə edilməsinə baxmayaraq, Ermənistanın dəfələrlə təxribat törətdiyi vurgulanır. Qeyd edilir ki, Azərbaycan ordusunun vətənpərvər əsgər və zabitləri bu təxribatların qarşısını ala biliblər. Azərbaycan xalqı sizin cəsarətinizi yüksək qiymətləndirir və sizinlə fəxr edir deyilən müraciətdə o da diqqətə çatdırılır ki, 3 il öncə baş verən aprel döyüşləri bir daha bütün dünyaya nümayiş etdirdi ki, Azərbaycan heç vaxt işğalla barışmayacaq. 2016-cı ildə baş verən döyüşlərdə Azərbaycanın itkilər verdiyini, bu itkilərin hər birimiz üçün böyük dərd olduğunu qeyd edilən müraciətdə bir daha vurgulanır ki, şəhid olanların xatirəsi daim qəlbimizdə yaşayacaq. Yaralanan həbçilərin sağlamlığı isə Azərbaycan dövləti üçün dəyərlidir və dövlətimiz bu istiqamətdə lazımi tədbirləri görəcək. Görüşdə yüksək texnologiyalı protezlərlə təmin olunan həbçilər çıxış edərək Azərbaycanın güclü ordusundan, Ali Başkomandan, Prezident İlham Əliyevin orduya qayğısından, hərbçilərimizin sosial şəraitinin yaxşılaşdırılmasına yönələn addımlardan danışdılar. Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevanın şəhid ailələrinə, yaralanan hərbçilərə göstərdiyi diqqəti vurguladılar. Biz aprel ayında döyüşlərə girəndə mən və mənim yoldaşlarım bilmirdik ki, biz şəhid olacaq, yoxsa sağ qalacaq. Ona görə ki, biz heç o haqda da düşünmürdük. Çünki inanırdıq ki, biz şəhid olsaq, bizim ailələrin yanında Ali Başkomandanımız, 1-ci vitse prezidentimiz və xalqımız olacaq. İnşallah belə bir görüş biz torpaqlarımızı geri qaytarandan sonra Şuşada Xan kəndində keçirməyi arzulayıram. İlk günlərdə bizim sadə protezlərlə gəzməyimiz çətinlik yaradırdı bizə. Amma mən hazırlaşırdım ki, xarici ölkələrə müraciət eləyəcəm və gedib xarici ölkədə yüksək texnologiyalı protez əldə eləyəcəm. Sağ olsun dövlət başçısı Mehriban xanım, bizim ürəyimizdən keçən onun da ürəyindən keçdi və bu şəraiti yaratdı. Bugün ayaq üstəyik, cəmiyyətin içindəyik. Özümüzü, şəxsən mən özümü əli ilə hesab etmirəm. Heydər Əliyev Fondu, Mehriban xanım, onların köməkdarlığı ilə bizlər son müasir və hər cür hərəkət qabiliyyətinə malik olan protezlərlə təmin edilməyimiz bizlərə verilmiş dəyər və qiymətdir. Və əlbəttə ki, bizim yerimə və yürümə qabiliyyətimiz tam olmalıdır, mükəmməl olmalıdır. Çünki bu torpaq, bu vətən o qədər müqəddəs, o qədər paç, o qədər təmiz ki, ona tökülən qan heç vaxt yerdə qalmır. Baxın, görün və hər biriniz də şahidsiniz ki, bu günləri ayağımızı, gözümüzü itirmiş olsaq da necə qürurla və əzəmətlə dayanırıq. Çünki biz gücümüzü torpaqdan alırıq. Görüşdə Medicom şirkətinin direktoru Anar Rüstəmov Heydər Əliyev Fonduna minnətdarlığını bildirərək, protezlərlə təmin edilən hərbçilərimizə də layihə çərçivəsində görülən işlərdəki ruh yüksəliyinə görə təşəkkürünü bildirdi. Görüşdə hərbçilərimizə Heydər Əliyev Fondunun təşəkkürnaməsi təqdim edildi. Daha sonra 1-ci vitse-prezident Mehriban Əliyeva Heydər Əliyev Fondu tərəfindən yüksək texnologiyalı protezlərlə təmin olunan hərbçilərlə görüşdü. Azərbaycanda ordu quruculuğuna dair bütün mühüm tədbirlər ardıcıl sürətdə dünya təcrübəsi nəzərə alınmaqla həyata keçirilir. Prezident, Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə silahlı qüvvələrin maddi texniki bazasının möhkəmləndirilməsi istiqamətində atılan addımlar bugün milli ordumuzun dünyanın ən qüdrətli ordularının sırasına daxil olmasına imkan yaradıb. Bunu 2016-cı ildə cəbhədə baş verən hadisələr də göstərdi. Azərbaycan qoşunlarının mövqelərini dağıdıcı silahlardan, ağır artilleriyadan atəşə tutan düşmən layiqli cavabını aldı. Bu döyüş Azərbaycan ordusunda yüksək mənəvi psixoloji hazırlığın olduğunu üzə çıxardı. Aprel döyüşünün ən mühüm nəticəsi həm də ondan ibarət oldu ki, Ağdərənin, Cəbrayılın, Füzulinin işğaldan azad olmuş ərazilərində Azərbaycan bayrağı dalğalandı.
Mətin ordumuz 1992-ci ildən erməni silahlı birləşmələrinin işğal etdiyi Şərur rayonunun Günnüt kəndini də qəhrəmanlıqla azad etdi. Bütün bu uğurlar isə Azərbaycan ordusunun qüdrətini göstərir. Çünki millətimizin güvənc yeri, qürur, ləyaqət rəmzi və özünə təsdiq imkanı olan Azərbaycan ordusu xalqımızın milli düşüncəsində ali və müqəddəs ucalıqda dayanır. Dövlətimizin varlıq, mövcudluq və milli kimlik meyarı kimi çıxış edir. Xalqımızın silahlı qüvvələrə olan inamı isə ölkəmizin milli təhlükəsizliyinin təmin olunmasında ordunun şəxsi heyətinə böyük etimad yaradır. Bugün dövlətimizin Heydər Əliyev fondunun Qarabağ uğrunda gedən döyüşlərdə sağlamlığını itirən insanlara, qazilərimizə göstərdiyi diqqət və qayğı bir daha təsdiqləyir ki, heç kim və heç nə unudulmur. Özlərini vətən, millət yolunda fəda edənlər hər zaman xalqımızın qəlbində yaşayır. Onlara diqqət və qayğı hər bir vətəndaşın müqəddəs borcudur. Əskər və zabitlərimiz Mehriban Əliyevanın onlara göstərdikləri diqqətə görə təşəkkürlərini bildirdilər. Dövlətin onlara qayğısını hiss etdiklərini söylədilər. Səmimi söhbət zamanı 1-ci vitse-prezident vətənpərvər övladlarımızın qəhrəmanlığını, şücaətini yüksək dəyərləndirdiyini, hər zaman onlara dəstək olacağını vurğuladı. Hər bir insanın ən dəyərli olan sağlığını vətən yolunda, torpaq yolunda qurban verirsiniz. Siz güllələr altında, bomblar altında həyatınızı da qurban verməyə hazır olmuşsunuz. Azərbaycanın yolunda, torpağın, vətənimizin yolunda. Ona görə mən fəxr edirəm ki, Azərbaycanın belə oğulları var, mənim belə qardaşlarım var. Və mən hər zaman deyirəm ki, Azərbaycan çox zəngin ölkədir. Sərvətləri var, təbiəti var. Amma bizim ən böyük sərvətimiz Azərbaycan xalqıdır, Azərbaycan insanıdır. Və sizin kimi oğullar doğrudan Azərbaycan xalqı fəxr etməlidir ki, belə oğullar yetişir. Belə analar var ki, belə oğullar yetişdirir. Və belə xalqla, belə əskərlərlə, belə zabitlərlə, belə qardaşlarla biz Qarabağı mütləq qaytaracağıq. Və Qarabağın hər bir kəndində, hər bir şəhərində Azərbaycan bayrağı dalğan alacaq. Ona görə bir daha mən sizə öz dərin minnətdarlığımı bildirirəm. Mən bilirəm ki, Heydər Əliyev fondunun əməkdaşları daim sizinlə ünsiyyətdədir. Və bir daha sizə əmin etmək istəyirəm ki, hər bir problemin həllində biz bütün əlimizdən gələn eləməyə hazırıq. Və siz müraciət edirsiniz, bilirəm, ünsiyyətdəsiniz. Hər bir problemin həllində şəxsən özüm diqqəti olacaq. Ən yüksək səviyyədə mümkün olan köməyi mən göstərəcəm. Çox sağ olun. Mən Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən 1-5 aprel döyüşlərindən iştirak etmişəm. İştirakımla da qürur duyuram. Allah Azərbaycan ordusuna qüvvət, qürur, şəhadət versin. Mən 2015-ci ildə düşmən arxasında xüsusi döyüş tapşırığı yerinə yetirərkən sağ ayağımı mina partlayıcı nəticəsində sağ ayağımı dizdən aşağı itirmişəm. Amma buna baxmayaraq biz qazilər hər zaman döyüşə hazırıq və biz qazilər hər hansı bir əzamımızı vətən uğrunda itirərkən bunu itki saymırıq. Vətən sağ olsun, biz buna fəxr edirik. Ölkəmizin ərazi bütövlüyü uğrunda olduğu üçün. Biz aprel döyüşlərində Ağdərə rayon Talaş kəndi istiqamətində olmuşuq. Düşmənin canlı qüvvəsini məhv edərək onun geri çəkilməsinə səbəbkar olmuşuq. Bugünkü gündə qürur duyuram. O döyüşlərdə xalqımız üçün, vətənimiz üçün zəfər yaşatdığımız üçün çox böyük bir qürur duyuram. Hər şey ayağımdan yaralandım aprel döyüşlərində. Bugün bura gəlməyimin səbəbi 3 il bundan əvvəl Mehriban xanımın dəstəyi ilə bizə müasir dizaltı protezlərinin təmin olunmasıdır. Gördüyünüz kimi indi bu vəziyyətində ayaq üstə dururam, həyat fəaliyyətini davam etdirirəm. Birinci növbədə Ali Başkomandanımıza cənab İlham Əliyevə təşəkkür edirik. Sonra da Mehriban xanımın bizə diqqət və qayğısına görə, bizə etdiyi diqqət və qayğısına görə minnətdarlığımızı bildiririk. Azərbaycanın 1-ci vitse-prezidenti Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın tapşırığı ilə Heydər Əliyev fondu 2016-cı ilin aprel döyüşlərində yaralanmış əskər və zabitlərin yüksək texnologiyalı protezlərlə təmin edilməsi layihəsini həyata keçirib. 2017-ci ildə Heydər Əliyev fondunun və müvafiq dövlət qurumlarının nümayəndələrinin iştirakı ilə yaradılan işçi qrupu 2016-cı ilin aprel döyüşləri zamanı yaralanmış və protezləşməyə ehtiyacı olan hər bir əskər və zabitlə fərdi görüşlər keçirib. Onlara individual yanaşma tətbiq olunub.
Belə ki, 2016-cı ilin aprel döyüşlərində yaralanmış əsgər və zabitlərin fərdi xüsusiyyətləri, onların aktivlik dərəcələri, həyat tərzləri, məşğuliyyətləri və hər bir istifadəçinin protezlərə olan fərdi tələbləri təhlil edilərək hərbçilərimiz üçün uyğun, müasir protez istehsalçıları olan qabaqcıl şirkətlərin yüksək texnologiyalı məhsulları seçilib. Tətbiq edilən yeni protezlərin texniki imkanları amputasiya olmuş hissə ilə hərəkətə uyğunluq yaradır. Bunun sayəsində protezlə ayaq və yaxud əl bir-birinə maksimum uyğunlaşmış olur. İstifadəçi protezi amputasiya olmuş hissənin davamı kimi hiss edir və daha rahat addım atır, aktiv hərəkət edir. Qarabağ müharibəsi əllərinin dövlət qayğısı siyasətinə dəstək məqsədi daşıyan bu layihənin davamı olaraq 2018-ci və 2019-cu illərdə daha bir qrup Qarabağ müharibəsi əlili Heydər Əliyev fondunun dəstəyi ilə yüksək texnologiyalı protezlərlə təmin olunub. Ümumilikdə layihə çərçivəsində protezlərlə təmin olunan 100-dən çox Qarabağ müharibəsi əlili artıq aktiv həyata geri dönərək əmək fəaliyyətlərini davam edir.